Ne hoşuma ya,
basan kazıya yara her dem bir. Senin bu dertler canan olup ne inemisen? Getmisen, getmisen daima bir caneni şad eylemisen. Hesretinden yüreğim algan olup. Ne inemisen? Ne inemisen? Deme imkanım olanda seni yad eyleyerem. Bu kadar fırsat olup, imkan olup. Ne inemisen? Dermanım, dermanım olsa da sende ölerem, istemerem. Sende her derdime her derman olup, neyine misen? Baba biz insanıq, insan ile insanlık edek. Demesinler bize ki, insan olup neyine misen? Demesinler bize ki, insan olup neyine misen? Neyine misen?
başımayım. Kendim ay zaman hekim. Başımayım. Kendim ay zaman hekim. Derdimin elacı vətəndir mənim. Qaytar mənim vətənimə yerimə. Qürbət elə can ver mənə. Ölmə, ölmə, ölmə. Ramiz Rövşən yazıb ki, mənim balam, bu dünya ilə oynama. Sən cavansan, dünya qoca dünyadır. Düşman nədir? Dost evini dost yıxar, bilən bilir dünya necə dünyadır. Kim nə anlar bu zalımın işindən? Çoxlarını kesiribdi dişindən. Muğayət ol papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Ömrə günə itibar yox əzəldən. Bir də dönüb yarpaq olmaz xəzəldən. Beşiyindən bizə tabut düzəldən. Bələyindən kəfən tikən dünyadır. Mənim balam, bu dünya ilə oynama. Bilən bilir, dünya necə dünyadır. Fələk, fələk yelə verdi insan karvanın. Hərəsin bir yana çəkib apardı. Bir ömür rəhbə-rəh bəzədi onu. Sonda ağ parçaya büküb apardı. Hər insan yaşadı ölüm anını. Qəflətən Əzrail kəsti yanını. Kiminin yuxuda aldı canını. Kiminin qanını töküb apardı. Tanrı tanrılığa cəhd eləyənin, halal deyə-deyə haram yeyənin, sinəsinə döyüb mənmən deyənin cəsədin torpağa əkib apardı. Tanrı varlığına kör baxanların, elin sərvətinə xor baxanların, haqqa gözlərində tor baxanların fələk torbasını tikib apardı. Bir gün mən də öldüm, başladı adət. Biraz kədərlənib dağıldı cəmaət. Sadır qalmışdı 7 gün yasdan əlamət. Onun da sahibi söküb apardı. Onu da sahibi söküb apardı. Allah'a emanet olun.
Kızıl Gülten'e geldi komşa getiren ama Kızıl Gülten'e geldi komşa getiren bana Aparman kergara da bitiren Ruziye'ye ev alevi götüren Ben Şerhatun'a şikayetim var gel